Mən 2015-2016-cı illərdə Erasmus Plus Double Diploma proqramı ilə Portugaliyanın Braganza şəhərində təhsil almışam. Demək, bu mənim birinci təcrübəm idi. Ona görə biraz həyəcanlıydım Portugaliyaya gedəndə. Sonradan səhərçi günü şəhərə çıxanda insanları gördüm. İnsanlarla münasibətdə olanda başa düşdüm ki, çox səmimi və çox istiqanlı insanlardır və mənim üçün çox xoş oldu. Bu bir il ərzində deyə bilərəm ki, mən çox şey öyrəndim. Öz təcrübəmdən demək istəyirəm ki, iş axtarma prosesində mənim xaricdə təhsil almağı mənim üçün çox böyük bir üstünlük oldu. Məncə, hər bir Azərbaycanlı tələbə bu təcrübədə iştirak eləməlidir. Çünki bu yalnız təhsil təcrübəsi deyil, bu həyat təcrübəsidir.